Çin. Burada bütün dediğimiz her şey oxşarlıqlardır daha çox. Yəni onlara xüsusi fikir verirsiniz əsas olaraq. Bilirsiniz ki 1930-dan etibarən Çin Yaponiya tərəfindən işğal ediləcək. Bu proses 1930-dan 1945-ə kimi davam edəcək. Və bu prosesdə, dövrdə Çində ümumilikdə 20-ci əsrin əvvəllərində yeni ideologiyalar olan milliyyətçilik ideologiyası idi. Bir də milliyyətçiliklə bərabər kommunist ideologiyası yaranmağa başlamışdı. Və Yapon işğalına qarşı bu bir-birinə zidd olan ideologiyalar birlikdə Yapon işğalına qarşı mübarizə apardı. Milliyyətçiləri rəhbəri Tsai Kai-Shindi, komünistlər isə Mao Zedong olacaq. Yəni burada milliyyətçilərin rəhbəri bilməyə ehtiyac olsa, sadəcə sizə deyirəm ki, yəni məlumatınız olsun. Gəldik. 45-ci ildə hansı ki müttəfiq dövlətlər müharibədə qələbə qazanır və Çin boşaldılır Yaponlardan və bundan sonra 1945-1949 arasında keçmiş müttəfiqlər düşmənə çevrilir və vətəndaş müharibəsi başlayır. Vətəndaş müharibəsi olması ümumilikdə Yunanistan, Romada keçmişik, İngiltərədə keçmişik, illəri ilə soruşacağım. Sonra bundan paraleldə İspaniyanı, Amerikanı demişik. Amma vətəndaş müharibəsi içərisində sırf belə deyək də milliyyətçilər və kommunistlər arasında olması burada İspaniyada götürür. Çünki İspanlar da milliyyətçi idi. Faşistlər olmasına baxmayaraq onlar da milliyyətçiliyi təbliğ edirdi. Ancaq da o formada verirsiniz xüsusi şəkildə. 49-cu ildə və bir də Rusiyanı verirsiniz 18-20 aralığında. 49-cu ildə Çində kommunistlərin kəndlərə torpaq paylama vədi, üstəlik də təhsil və elm sahəsində keçirdiyi islahatlara görə xalqın çoxu kommunistləri dəstəklədiyi üçün 1949-cu ildə Çində yeni quruluş olan Çin Xalq Respublikası yaranacaq və yaxud da Çində Respublika dövrü başlayacaq. Və bunun da rəhbəri Mao Zedong olacaq. İndi gəlir 40-cı illərdə kommunist rejimli qurulan dövlətdə. 40-cı illərdə kommunist rejimli qurulan dövlətlər Çinlə bərabər Koreyanı verirsiniz, Şimali Koreyanı verirsiniz, Çexoslovakiyanı verirsiniz, Yugoslaviyanı verirsiniz. Bir də ümumi ad altında Şərqi Avropa ölkələrini verirsiniz ki, yəqin ki, düşünürəm ki, Şərqi Avropa ölkələri burada bilirsiniz. Hansıları Latviya, Litvaya verirsiniz, həmçinin Polşanı verirsiniz. Yəni bunları verirsiniz Şərqi Avropa ölkələri içərisində. Və Çexoslovakiyadır, Yugoslaviyadır, yəni bunların da hamısını verirsiniz. Gəldik, komünist tipli rejimin qurulması Azərbaycanı 1920 ilə oxşar cəhət edirsiniz, Rusiyanı isə 18-dən oxşar cəhət edirsiniz. Yəni bu qədər bəs. Düzdür, 17-də hakimiyyətə gəliblər, amma 18-də artıq tam şəkildə hakimiyyətin onlarda olduğunu elan edəcəklər. Bu belə. Çinin özündə respublika quruluşu isə 1911 ordusundan oxşar cəhət sayılacaq. Çin Respublikası Çin. Milliyyətçilər isə özləri çəkiləcəkdir. İndiki bilirsiniz Tayvan məsələsi var. Tayvana keçəcəkdir və orada Tayvanda Çin Respublikasını yaradacaqlar. Onlar da Çin Respublikası yaradırlar 49-cu ildə. Yaxşı, bir də Almaniyada verirsiniz komünist rejimli respublika qurulması ADR 49. Yəni yadınızdan çıxmasın mənasında deyil. Mao Zedong hakimiyyətə gəldi. Mao Zedong'un dedi ki, hakimiyyət dövründə daxili siyasət və xarici siyasətinə baxırıq. Daxili siyasət 1950-də milliləşdirmə siyasəti yeridiləcəkdir, kolxoz savxozlar yaradılacaqdır, kəndlər varılan torpaqlar əlindən alınacaqdır, onlar repressiya məruz qalacaqdır, öldürüləcəkdir və bunları eləyəcəkdir. Milliləşdirmə siyasəti yeritməsi 50-ci illərdən dedi ki, Çində 50-ci illərdirsə, İngiltərə, Fransa 40-cı illərdir, Hindistan, Indira Gandhi dövrü 70-80-ci illərdir. Yəni bu tipli milliləşdirmə Azərbaycan 20-ci illərdir. Yəni bu tipli milliləşdirməni belə bəs oxşar cəhət kimi daxili siyasətində. Lakin Mao Zedong bundan kifayətlənməyəcəkdir. Nə edəcəkdir? 1958-ci ildə burada məqsədlərə xüsusi fikir verməlisiniz. Böyük sırayış planını tətbiq edir. Bu nə deməkdir? Məqsəd nə idi burada əslində?
Məqsəd bu idi ki, böyük savaşlar 1861-də Çini daha güclü dövlət eləmək. Baxın, məqsəd deyəndə maqmə şəkilçisinə verirsiniz. Çində iqtisadi inkişaf etdirmək və ölkələrin belə deyək də digər ölkələrdən belə deyək irəli aparmaq idi. Proses necə həyata keçiriləcəkdi? Kiçik kolxoz savxozlar vardı. Onlar birləşdirilib böyük kommunalar yaradılacaqdı. Bu kommunalar Çində yaşayan bütün əhali o kommunalarda həm əkib becərəcəkdi, eyni anda işləyəcəkdi, həm də ki bundan paraleldə nə edəcəkdi? Eyni yerdə yatacaqdılar, eyni yerdə yaşayacaqdılar, eyni anda işləyəcəkdilər, eyni anda yemək yeyəcəkdilər. Bu proses böyük kommunalar baş verməsi əslində Çinin üçün fəlakət doğuracaqdı. Çünki iş tərsə çevriləcəkdi. Çox insan azlıqdan öləcəkdi, işlər axsayacaqdı, işlərlə paraleldə problemlər yaranacaqdı, narazılıqlar yaranacaqdı və Mao Tse-tung görür ki, böyük sıraç layihəsi uğursuzluğa düçar olur və 61-də bu böyük sıraçdan əl çəkəcəkdir. Amma bunu qalib kimi nəzərdə tutub əl çəkir. Güya ki, bunlar istədilər nail oldular, artıq bu proses dayansa da olar. Amma Mao Tse-tung'un hakim partiya, yəni Komünist Partiyasının Komünist Partiyası içərisində müxalif qüvvələr yaranacaq ki, Mao Tse-tung elədikləri yanlışdır, sosializmə ziddir və Mao Tse-tung hakimiyyət getməlidir. Mao öz hakimiyyətini qorusun deyə 1976-1976-cı ildə mədəni inqilab prosesini həyata keçirəcəkdir. Mədəni inqilabda inqilabçıların yolu ilə xilas etmə ideologiyasına çıxış eləyir. Gəncləri bu məsələdə daha çox ön plana verir. Fəhlə kəndli proletar sinifini ön plana qaldırır. Cəmiyyətdəki ziyanlıları lazımsız təbəqə kimi hesab edir. Universitetlərə lazımsız bir layihə kimi hesab edir. Və Qırmızı Keşiklər adlı bir hərbi dəstə yaradacaq. Burada ən çox gənclərdən ibarət edir. Və Qırmızı Keşiklərə daxil olan hər bir gənc universitet müəllimlərini hamısını həbs eləyəcəkdilər. Onlar göndərəcək daşkarxanalar işlətməyə. 20 milyona yaxın insan öldürüləcəkdir. Yəni normalda 20 milyon insan belə baxanda rəqəmdə çox az görünür, amma yəni sayca çox idi. Yəni bir növ doğrama işi görəcəkdir. Burada məqsədi nə idi? Özünü rəqiblərini aradan qaldırmaq, narazılığı aradan qaldırmaq və tamamilə hakim mövqe vermək. Nəticə nə olacaqdı? Nəticə çox pis. Daha da pisləşəcəkdi vəziyyət. Mao'nun siyasəti tamamilə iflasa uğrayacaqdı. Hətta ölkədə 2-ci vətəndaş müharibəsi dövrünə qədəm qoyma prosesi ola bilərdi ki, bunun da qabağı Mao'nun hakimiyyətdən getməsi ilə yekunlaşacaqdı. Amma bu dövrdə xarici siyasətdə gərginləşmə baş verirdi. Əslində Mao 1949-da hakimiyyət gələndə 1950-də SSR ilə hərbi ittifaq bağladı. Hərbi ittifaq nə idi? İttifaqda bu idi ki, hər iki dövlət ideologiyada eyni olduğu üçün hər iki dövlət bir-birinə yardım edəcəkdi müharibə vaxtı. Amma 60-cı ildə vəziyyət ağırlaşır. 1969-cu ildə SSR ilə Çin tarixində ilk hərbi münaqişəsini yaşayacaq. Bunun səbəbləri nə idi? Coğrafiyasında daha yaxşı bilə, xəritədə görürsünüz ki, Rusiya ilə SSR arasında ən böyük uzun sərhəd var idi. Bir ərazi anlaşılmazlıqları var idi. İkincisi isə bununla paraleldə, yəni Rus anlaşılmazlığı, dünya sosializm ideologiyasına hansı dövlət rəhbərlik eləyəcək problemi çıxmışdı ortaya. O ilə bunlar arasında belə deyək də münaqişə baş verir. SSR tarixində ilk dəfə olaraq orada Katyuşa raketlərinin daha geniş istifadə. Yəni müharibə dövründə 2-ci dünya müharibədən sonra Çinə qarşı Katyuşa raketindən daha çox istifadə eləmişdi. Hətta belə bir əfsanə yaranmışdı ki, SSR-də Çinlər bu silahdan çox qorxmuşdu. SSR-də lazer silahlar var, lazerlərlə Çinləri uzaqlaşdırdılar, amma əslində o dediyimiz Katyuşa raketləri idi. Katyuşa raketlərindən geniş istifadə edəcəkdilər və burada Çin məğlub olacaqdı, Damask adasını SSR-i özünə tabe eləyəcəkdi. 70-ci illərdə, 70-ci ildə ortalarında Mao Tse-tung gedir, Deng Xiaoping gələcəkdi. Deng Xiaoping'in 4 modernləşdirmə prinsipi həyata keçirilir. 4 modernləşdirmə belə deyək də prinsipi hansı sahələri əhatə eləməlidir? Birincisi sənaye, aqrar, mədəni təhsil. Bu dedik ki, nə idi? Bir də siyasi. Əslində siyasi də var. 4 modernləşdirmə, yəni 4 prinsip idi. Amma indi sənaye, mədəni, siyasi mövzular. Sənayədə nə edəcəkdi uşaqlar? Milliləşdirdiyi bütün müəssisələri icarəyə vermə prosesi baş verəcəkdi. Həmin icarə verdiyi şəxslərə
bir növ xaricdən kapital qoyuluşuna, xarici şirkətdən bura gəlməsinə, müştəri müqavilənin bağlanmasına icazə veriləcəkdir. Sonra aqrarda böyük kommunalar ləğv olunacaqdır, torpaqları kəndliyə verəcəkdir, kəndlərdən icarə haqqı və vergi alacaqdır, kəndlər öz məhsulunu sata biləcəkdir. Mədənidə isə uşaqları xaricə təhsilə yönləndirəcəkdir və xaricdəki olan təhsil sistemini burada da Çində də tətbiq edəcəkdir. Bu üç proses Çini qısa müddət ərzində inkişaf etdirəcəkdir. Hətta bu proses Azərbaycanda 20-ci əsrin 20-ci illərdə YIS dediyimiz dövrdən oxşar cəhət hesab olunur. Qısa müddətdə inkişaf edilir. Amma bir məsələ var idi burada. İqtisadi cəhətdən inkişaf var. Çin iqtisadi cəhətdən çox güclənir. Amma sosial cəhətdən inkişaf dayanacaqdır. Çünki burada ağlı olanlar, fərasəti olanlar, kapitalizm hardasa qismən tətbiq olunur. Kapitalizmdə bir şey var ki, ağlı fərasəti olmalıdır. Təbəqələşmə yaranacaqdır. Çində artıq varlı kəsur təbəqəsi yaranacaq. Bu isə Çində narazılığa gətirib çıxaracaqdır. Əhalinin problemləri ortaya çıxaracaqdır və problemlər genişlənəcəkdir. Buna görə də 20-ci əsrin 80-ci illərində meydan hərəkatları baş verir. 20-ci əsrin 80-ci meydan hərəkatının baş verməsi Azərbaycandan oxşar cəhət kimi verəcək. 1989-da Tianmen, məşhur Tianmen hadisəsi baş verir. Lakin Çin hökuməti Tianmen hadisələrini tamamilə darmadağın edəcəkdir və yatıracaqdır. 89-da bilirsiniz də Azərbaycan SSR-də, ümumi SSR-də verirsiniz pluralizm əsas seçkilərin keçirilməsi, Almaniyada Berlin divarlarının dağıdılması, yəni bunları verirsiniz. Yəni Tianmen hadisələri baş verəcəkdir. Sonra 1991-də dünyada bilirsiniz böyük bir hadisə baş verdi. Hansı hadisədir bu hadisə? Rus SSR dağılacaqdı və bundan sonra dünya sosializm modeli bir dənə Çində qalacaqdı. Çin isə dünya sosializmin Çin modelini təşrif edəcəkdir. 90-cı illərdə Rusiya ilə müqavilələr bağlandı. Bir də Çin, Rusiya, bir də Çin, Böyük Britaniya ilə müqavilə bağlandı 90-cı illərdə. Bunlar hansıydı? Çin Rusiya ilə bağlanan müqaviləyə görə Damansk adası geri qaytarılır Çinə, ərazi mübahisələri həll olunur. Çinlə Böyük Britaniya arasında bağlanan müqavilə yadınıza gəlir 1842 müqaviləsi var idi. Nankin müqaviləsi, orada Hong Kong adasını icarəyə verilirdi. Baxın onu qaytarırlar Çinə, lakin idarəetmə və digər məsələlər, ticari məsələ üstünə hələ də İngiltərənin əlində qalacaqdır. Bu dövrdə Çində hansı problemlər də var idi? Çin özü BMT-yə daxil olub 71-ci ildə. Rusiya ilə uzaqlaşan, SSR ilə 60-cı illərdə uzaqlaşmışdı və ABŞ ilə yaxınlaşırdı və BMT-yə 71-də daxil oldu. 71-ci il BMT-yə daxil olması, 40-cı il ABŞ, İngiltərə, Fransa, Türkiyə ilə oxşar cəhət olacaqdı. Azərbaycanla isə 90-cı ilə oxşar cəhət olacaqdı. Yəni biz artıq bu dövrlərdə 2-3 dəsdən sonra o dövrlər keçəcəyimiz üçün oxşarları bilməlisiniz. Yəni oxşar cəhət olacaqdı. İndi gəldik bununla nə ilə bağlı? Bir də şey məsələsi var, Uyğur məsələsi var, Türkistan məsələsi var. 1944-cü ildə Uyğurlar, yəni Şərqi Türkistan Respublikasına yaratmışlar. Lakin 49-da Çin onu tamamilə işğal eləmişdi. Müasir dövrdə isə artıq Uyğurlara qarşı bir növ siyasi assimilyasiyalar, iqtisadi assimilyasiyalar və mədəni assimilyasiyalar gedirdi. Onları xüsusi düşərgələrdə saxlayırlar, hal-hazırda da, indi də, əvvəlki dövrlərdə də və bununla paraleldə həmçinin onları daxildə bir növ assimilasiya eləyəcəkdir. Bu da sizin Çin dərsiniz olacaq.